Baş ödüxücün sizlere bugünkü videomuz izleyici xanımlara ait bir videodur. Bildiyiniz kimi, Azərbaycan xanımları her zaman dəvdəbəli giyimləri xoşlayırlar. Ona görə mən də qərara gəldim ki, bugün xanımlara ait bir video hazırlayın. Bugünkü videomuzda giyimlərə ait olduğu için toy giyimləri və gündəlik giyimlərdir. Və hansı giyimlər sizin xoşunuza gəlirsə, rəy bölməsində yazın görək hansı don kimin daha çox xoşuna gəlir. Baxın, gördüyünüz bu kostyum paltar, çox gözəl, çox dəbli paltar, cəmi 140 manatdır. Mən də sizi uzun geyimlərlə tanış eləmək istəyirəm. İndirimdə olanlar, indirimdə olmayanlar. Hər bir münasib qiymətə çox gözəl paltarlarımız, toyluq paltarlarımız var. İndi isə sizə yeni gəlmiş, yəni yeni kolleksiyalar tanış eləcəm. Bir-bir göstərək. Baxın, bu kloş qızılı detallarla bəzədilmiş, çox gözəl paltar. Cəmi 94 manatdır. Digər paltarı da göstərək, zəhmət olmasa. Baxın, hal-hazırda. Mən başqa printlər də bəzədilmiş, amma yəni, forması oxşar modellər. Yəni, cürbəcür, növbə-növ təzə kolleksiyamıza əlavə olunub. Qiymətini qeyd edək, zəhmət olmasa. 94 manatdır cəmi bu da. Həmçinin bu modelimiz, baxın, çox sevilir. Xanımlar bu modeli çox sevdi. Yəni zaksa, ən əsas zaksa, nişana, gündə, yəni özəl günlərinizdə geyinə biləcəyiniz modeldir. Qiyməti 117 manatdır cəmi. Həmçinin kostyum paltarları sevənlərə, yəni kostyum tipində paltarları, belə kokteyl paltarları sevənlər üçün baxın bu geyimimiz hal-hazırda endirimdədir. Yəni 59 manata düşüb. 99 manatdan 59 manata düşüb cəmi. Yəni hal-hazırda biz Sumqayıt filialındayıq. İndirimli mallarda, təzə kolleksiyalarda hər 4 filialımızda mövcuddur. İndi isə biz gedirik sizinlə təzə kolleksiyalarımızı tanış eləməyə, təzə kostyumlarımızı göstərməyə. Baxın, bu qaroşqalı kostyum təzə gəlib, 36-42 arası ölçüləri mövcuddur. Mən sizə yaxından göstərim. Bu paltar həmçinin səhifədə də var. Ölçüləri, qiymətləri qeyd olunub. Digər kostyumu da göstərək, zəhmət olmasa. Baxın, bu paltar, bu kostyum da çox sevilir, çox dəblidir. Baxın, bu bantiki və saçaqları mən sizə göstərmək istəyirəm. Ən əsas detalı, çünki budur. Çox gözəldir, çox dəblidir. Həm ayrı-ayrılıqda, həm də şəklində satılır. Baxın, bu paltar da təzə kolleksiyamıza əlavə olunub. Mən sizə daha yaxından göstərim. Cəmi 123 manatdır qiyməti. Çox gözəl paltardır. İndi isə keçirik digər mallara, yəni təzə gəlmiş mallara, təzə kolleksiyalarımıza. Xanım bizə hal-hazırda göstərəcək paltarım. Mən isə daha yaxından kəmərini, detalını, çox keyfiyyətli mallarda həmçinin onu da qeyd edim ki, cəmi 102 manatdır qiyməti, yəni modellərimiz Türkiyə istehsalıdır, yəni Türkiyədə istehsal olunur. Həddindən artıq keyfiyyətlidir, yəni siz mağazaya yaxınlaşaraq, yəni canlı sübut əldə edə bilərsiniz. Digər mallarda mən sizə göstərəcəm, təzə kolleksiyamıza əlavə olunmuş. Baxın, gördüyünüz kimi, bu rozvoy paltar, yəni əsil yazın xəbər vericisidir, belə deyim, bu rənglər, ayılvan rənglər. Bu dəfə təzə kolleksiyamıza həqiqətən dəbli paltarlar əlavə olunub, qiymətini qeyd edək zəhmət olmasa. Bəli, xanımlar, hal-hazırda Sumqayıt filialındayıq. 99 manatdır cəmi. Digər modelimizi də göstərək. Baxın, şifon paltarlar həqiqətən yaz üçün çox uyğundur, çox dəblidir, yəni. Həmçinin bu paltarda yaz üçün uyğundur. 105 manatdır cəmi. Yəni, şifon paltarlarımız həqiqətən çox gəlib və xanımlar tərəfindən çox üstünlüyü verilir şifon paltarlara. Baxın, bu gözəl dəbli kostyumda çəkilişi olub, yəni. İndi isə digər malları sizə göstəririk. Yaz kolleksiyasına əlavə olunmuş bu gözəl printləri mən sizə göstərmək istəyirəm. Çox gözəldir həqiqətən. Cəmi 55 manatdır. Yəni münasib qiymətə, gündəlik qiymətə, özəl günlərə qiymət don arzulayırsınızsa, həqiqətən Podium Butik ən ideal ünvandır sizin üçün. Xoş sözlərə görə hər birinizə təşəkkür edirik, xanımlar. Baxın, bu tunika model paltar da çox dəblidir.
Qiyməti də münasibdir. 74 manatdır cəmi xanımlar, yəni almağa tələsin, çünki məhdud saydadır. Yəni xanımlar tərəfindən çox sevilir, çox soruşulur, çox maraqlanılır. Digər sifon modeli də göstərir bu paltarın uzunluğu, yəni qabağı, qabaq hissəsi qısa, arxa uzun modellər də bilirsiniz. Çox dəbdə olur həmişə. Qiymətini qeyd edə 102 manatdır cəmi. İstəyirəm mən sizə yaxından rəngləri və printləri göstərim. Həqiqətən çox gözəldir. Və digər kostyuma keçid alaq. Təzə kolleksiyamızdan əlavə olaraq mağazamızda kostyumlarımız da mövcuddur. Baxın, klasik geyimləri sevənlərə, yəni iş geyimləri, iş qadınları üçün də nəzərdə tutulmuş geyimlərimiz var. Misal üçün, bu kostyumu, yəni işə gedərkən və yaxud da özəl günlərinizdə istifadə edə bilərsiniz. Zəhmət olmasa göstərək. Qiyməti cəmi dəst şəklində 99 manatdır, yəni çox münasibdir. Digər kostyumu da göstərək zəhmət olmasa. Baxın, bu kostyum da çox dəblidir. Çox soruşulur, qızılı detallarla bəzədilib, gördüyünüz kimi. Mən sizə yaxından göstərim və qiymətini qeyd edək. Qiyməti cəmi 99 manatdır. Gördüyünüz kimi, mən insə keçirəm indi digər vitrinlərə. Baxın, hal-hazırda belə özəl günlərdə geyinə biləcəyiniz parıltılı, yəni parıltılı parçaları, parıltılı geyimləri sevənlər üçün nəzərdə tutmuş bu trapez şalvarımız. Həqiqətən kokteyl, ad günü, özəl günlərinizdə geyinə biləcəyiniz şalvardır. Yəni, sadə bir köynəklə həqiqətən çox gözəl görüntü əldə edə bilərsiniz. Qiymətini zəhmət olmasa qeyd edək. Cəmi 77 manatdır, yəni münasib qiymətə və digər malları mən sizə göstərirəm. Həmçinin sport geyimləri sevənlərə. Mən sizə sport geyimlərimizi indi göstərmək istəyirəm. Yəni, gündəli həyatda da sport geyimləri sevən, rahat geyimləri sevən xanımlarımız mövcuddur, mən bilirəm və onlar üçün nəzərdə tutulmuş. Cəmi 113 manatı, bu gözəl villur dəsti, rahat dəsti əldə edə bilərsiniz. Həmçinin çeşidlərimiz çoxdur, müxtəlifdir. Hər birini, təbii ki, yəni biz çatdırdığımız qədər sizə nəzərinizə yetirməyə çalışdıq. Təzə kolleksiyamıza daxil olmuş bu üst geyimi də istəyirəm, mən sizə göstərim. Baxın, plaşovoy materialı da çox gözəldir, yəni çox dəblidir. Materialını mən sizə göstərmək istəyirəm üstündəki detalları və kəmərini, aranjlı kəmərlə əlavə olunub üstünə. Qiyməti cəmi 102 manatdır. Yəni, qiyməti də münasibdir. Yəni, təzə kolleksiya olmasına baxmayaraq, qiymətlər çox münasibdir xanımlar, yəni əldə eləməyə tələsin. Təzə kolleksiyamıza əlavə olmuş köynəkləri də göstərək. Baxın, gördüyünüz kimi qızılı detallarla bəzədilib. Materialı çox yumuşaqdır, həqiqətən ipək kimi materialı var, həqiqətən çox keyfiyyətlidir. Yəni bizim mallarımız Türkiyə istehsalıdır, bir daha qeyd eləyirəm. Qiyməti cəmi 68 manatdır. Digər köynəyimizdə göstərək zəhmət olmasa. Baxın, yəni gündəli qiyimlər üçün nəzərdə tutulmuş. Yəni həm ziyafət qiyimi, həm iş qiyimi, həm gündəli qiyimlər hal-hazırda mağazamızda mövcuddur. 59 manatdır cəmi, əldə eləməyə tələsin xanımlar. Hal-hazırda mən sizə yenə vitrinlərimizi göstərmək istəyirəm. Yəni çeşidlərimiz çoxdur, müxtəlifdir həqiqətən. İndi isə mən sizə endirimdə olan balonkalarımızı göstərmək istəyirəm. Yəni, hal-hazırda münasib qiymətə balonkalar əldə etmək istəyirsinizsə, 30% və 50% qədər endirimdədir balonkalarımız. Misal üçün, 350 azarından 245 azarına düşüb bu gözəl balonka çox sevilir xanımlar tərəfindən. Razmeyləri hal-hazırda Sumqayıt filialında və digər filiallarda da mövcuddur. Yəni, təkcə Sumqayıt filialında yox. Gəncə filialında, Bülbül filialında, Buzovna filialında da bir çox çeşidlərimiz mövcuddur xanımlar. Yəni, hansı sizə rahatdırsa, hansı sizə yaxındırsa, oradan əldə eləməyə tələsin və istədiyiniz malı biz sizə həmçinin dostavka da edə bilərik. Yəni, dostavka imkanımız da mövcuddur. 300 manatdan 210 manata düşüb cəmi. Həmçinin, baxın, bu gördüyünüz gözəl Chanel palto.
Mirvari detallarıyla bəzədilmiş palto cəmi 187 manata düşüb 250 manatdan. İndi isə istəyirəm mən şallara keçək. Yəni bir-bir sizə şalları göstərək. Bu şallar çox sevilir, xanımlar tərəfindən çox soruşulur. Bu işləmələri mən sizə göstərmək istəyirəm. Hər biri 65 manatdır. Yəni bu şalların çeşid çox çeşidli olsa da qiymətləri eynidir xanımlar. 65 manatdır cəmi. Yəni toyluq, özəl günlərinizdə kilinizi atmağa, paltarlarınıza uyğunlaşdırmağa çox gözəl aksesuarlardır. 65 manatdır cəmi. Digər növlərini də göstərək zəhmət olmasa. Baxın, mən sizə yaxından detallarını, işləmələrini göstərəcəm. Hər biri əl işidir, hər biri əl əməyi göz nurudur və ona görə də çox sevilir müştərilərimiz tərəfindən. Hər birini çatırdığımız qədər sizə göstərəcəyik. 65 manatlıq cəmi bu şallar. Yəni, hər biri müxtəlif olmasına baxmayaraq qiymətləri enildi. Şallarımızda da bu şallardan və bütün qiyimlərimizdən yəni növbə-növ çeşiddə mövcuddur. Bu işləmələri mən sizə yaxından göstərim. Rəngli ipək saplarla bəzədilib üstü. Baxın, bu şal da çox soruşulur, çox sevilir. İpək saplarla bəzədilib bu şalınmışdı. Hər biri 65 manatlı cəmi qiyməti. Əldə eləməyə tələsin xanımlar. Hər biri məhdud saydadır. Baxın, gördüyünüz bu muncuq detallarını mən sizə daha yaxından göstərim ki, görə bilərsiniz. Gördüyünüz kimi, hər biri 65 manatadır. Yəni, qiymətlərini soruşan xanımlar tez-tez qeyd edirik ki, sizin üçün daha uyğun olsun. Baxın, gördüyünüz kimi bu güllərlə bəzədilmiş təmiz əl işi, yəni təmiz əl işi mallar hər biri mağazamızda satışdadır. Digər şalda mən sizə göstərmək istəyirəm. Daha rəngli, daha əlvan, belə deyim, işləmiş mallarda ipək saplarla və qaşlarla, muncuqlarla bəzədilib üstü. İndi isə mən keçid alıram vitrinlərimizə, yəni sizə vitrinlərimizi göstərmək istəyirəm yenidən. Əziz xanımlar, biz bacardığımız qədər sizin üçün çeşidləri göstərməyə çalışdıq. Yeni